Bağlaşma meselesi çok ciddi meseledir. Elbette bu tek Azerbaycan'la alakadar değil. Harici devletlerin özünde de çok ciddi bağlaşma gidiyor. Bu bağlaşma hem Rusya-Ukrayna muharebesine alakadardır. Hem de müeyyen kadar dünyada ümumiyyətlə ərzaq kıtlığı var. Ərzaq çatışmamazlığı olduğu için böyle bir bağlaşma var. Konkret Azerbaycan devleti olarak biz kifayet kadar məhsul ithal edirik Azerbaycan'a. Xüsusilə də ərzaq məhsulları. Və Azərbaycanın məhsulları biz ithal edəndə onunla bərabər həm inflyasiya ithal edirik, həm də qiymət artımı ithal edirik Azərbaycanda. Düzdür, biz qeyri-neft sektorunun inkişafı üçün Azərbaycan dövlət başçısı Cənab İlham Əliyev mütəmadi olaraq bu məsələyə toxunur, göstərişlər verir. Müəyyən işlər görünür İqtisadi İnkişaf Nazirliyi tərəfindən. Sonra regionların iqtisadi inkişafı programlar çərçivəsində 4 dəfə bu proqram qəbul olunur, müəyyən işlər görünür. Regionlarda, misal üçün, infrastruktur layihələri həyata keçirilir, sudur, qazdır, işıqdır, yollardır, müəyyən qədər öz müsbət həllini tapıb. Amma kifayət qədər biz bu qeyri-neft sektorunun inkişafına nail ola bilməmiş. Xüsusilə də ərzaq məhsulları istehsalına. Ona da biz qeyri-neft sektoruna əlaqədar ciddi problemimiz olduğu üçün ərzağı da əsasən kənardan ithal etdiyi üçün qiymət artımı var. Bu artıq obyektiv qiymət artımıdır. Bunun qarşısında iş edilmək mümkün deyil. Bundan başqa subyektiv qiymət artımıdır. Subyektiv qiymət artımı, yəni bizim bəzi sahibkarlar, mütəkillər belə bir haldan, vəziyyətdən istifadə edərək suyunu qiyməti artırır. Əgər misal üçün, hansısa yanacağın qiyməti artırsa və ya hansısa bir yanacaq növünün qiymətində dəyişiklik olursa, bunlar qiyməti misal üçün 10% artırmalıdırsa, götürürlər 20-30% qiymət artırır. Bunun əlaqədar İqtisadiyyat Nazirliyinin antinisar xidməti var. Müəyyən monitorlar aparırlar, işlər görürlər, amma mən hesab edirəm ki, daha ciddi bu sayda işləmək lazımdır. Minlərlə aktar tərtib edirlər, cərimələr yazırlar, amma yenə də biz suyunu qiymət artımına rast gəlir. Yadınızı gəlirsək, elə axırıncı son iclasların birində Cənab Prezident suyunu qiymət artımının əlaqda öz fikrini bildirdi ki, bunun qarşısını almaq lazımdır. Amma bütün bunlara baxmayaraq, mən hesab edirəm ki, əgər xaricdir dövlətlərdə, xüsusilə Avropada, misal üçün, inflyasiya haradasa 10-11% isə, bizdə bu rəqəm çox yüksəkdir. Rəsmi olaraq deyirlər ki, 18-19% bərabərdir təxminən ərzaq məhsullarında. Amma mən özüm gedirəm misal üçün bazara, sonra deməli marketlərə və s. özüm evə nə lazım da alıram, görəm ki, qiymət artımı kifayət qədər yüksəkdir. Yüksəkdir. Və indiki necə deyərlər o pensiyanə, indiki müavinətinə o qiymət artımının qarşısını almaq qeyri-mümkündür. Yəni, bunlar kifayət daşıq. Ona görə də bunların qarşısını almaq üçün birincisi dövlətin anti-inflyasiya tədbirləri olmalıdır. Düzdür, bu tədbirlər işləri hazırlanır. Milli Məclisdə biz bu məsələni hökumət hesabatında toxunduq. Baş nazir Əli Əsədov göstəriş verdi, bu tədbirlər hazırlandı. Müəyyən işlər getdi. Amma dövlətin özünün rüşaqları var ki, o rüşaqlardan istifadə etmək lazımdır. Bunlar hansı rüşaqlardır? Birincisi, bayağı qeyd elədim, suyunu qiymət artımının qarşısı mütləq alınmalıdır. Buna imkan verilməməlidir ki, suyunu qiymət artımı olsun. İkincisi, biz bütün məhsullara, ithal olunan məhsullara xaricdən, o cümlədən ərzaq məhsullarına 18% əlavə dəyər veririk, tətbiq etmiş. İnanın mənə, 10 ildən çoxdur ki, Milli Məclisdə mən məsələ qaldırıram ki, əlavə dəyər vergisini gəlin differensiallaşdıraq. Yəni, elə məhsul var ki, ora 30% əlavə dəyər vergisi, 35% qoymalı. Misal üçün, avtomobildir, sonra elektron cihazlardır, mebel dəstlərdir və s. Bunu sən hər gün alırmısan ki, bu ildə, 10 ildə, 15 ildə bir dəfə sənə lazım olur. Bunların artıraq əlavə dəyər vergisini eləyik 30-35%, amma ərzaq məhsullarında əlavə dəyər vergisini götürək eləyik 1-2%. Və kifayət qədər burada qiymətdə öz təsirini göstərəcək və qiymət azalması baş verəcək. Amma çox təəssüf ki, hökumət hələlik buna getmir. Amma bu çox vacibdir. Əsas hökumətin əlində olan elementlərdən biridir ki, alətlərdən biridir ki, bundan istifadə edə bilər. İkincisi,
gömlek sisteminde. Gömlek sisteminde rüsumlar var, gömlek rüsumları var. 0'dan 15'e kadar da rüsumlar. Bu rüsumların artırıp azaldılmasına da biz hükümete Milli Məclisin kararına icazə vermiş bir hükümet istənilən var. Ölkədə məhsulun qıtlığından, azlığından, çoxluğundan istifadə edərək və ya ölkənin daxili bazarını qorumaq üçün artırıb azalda bilər. Ona görə də o rüsumdan da istifadə eləməlidir hükümət ki, hansı məhsullar ki, Azərbaycanda daha çox lazımdır. Daxili bazarda tələbat böyükdür, orada rüsumları aşağı salmalıdır, 0%, 1%. Hansı ki, yüksəkdir, yəni o qədər tələbat yoxdur onlara, onları eləməlidir 15%, 14-15% olsa. Yəni, bu rüçağ da hükümətin əlində var. Bu rüçağlardan çevik istifadə etmək lazımdır ki, yəni ciddi problem olmasın. Misal üçün, onun əlaqədə son vaxtlar, misal üçün, artım oldu, fikir verdiniz. Yəni, onunla artım olmaq, əlbəttə bu, yenə də dünyada buğdanın qiymətinin artması ilə əlaqədar idi. Dünyada buğdanın qiyməti bir aralıq 400 dollara yaxınlaşdı. İndi artısı 340-350 dollara yaxındır buğdanın qiyməti. Biz də buğda idxal edirik. Təxminən ərzaq buğdasının 80%-ni biz Azərbaycana idxal edir. Ona görə də bu qiymət artırdı. Müəyyən qədər həm də unçular üçün, çörək bişirənlər üçün şərait yaradıldı ki, onlar ziyanı işləməsinlər, müəyyən problem yaratmasın. Amma elə insanlar var ki, onların təqaüdləri, o cümlədən müavinatları çox aşağı səviyyədədir. Mən adi bir misal getirdim. İctimai işlə məşğul olan insanlar var da, icra hakimiyyətinin tərkibində onlara iş verirlər, gedib o işlə məşğul olurlar və dövlət büdcəsindən şəxsən cənab prezidentin göstərişinə uyğun olaraq biz 2022-ci il üçün 3 milyon manat vəsait almışıq bu işdə. Onlara hər hardasa ayda 300 manat vəsait verir. Bu 300 manat vəsait böyük vəsait deyil. Yəni bu qiymət artımının qarşısını ala bilmədi. Yəni belə insanlara sonra hardasa 250-300 manat pensiya alan insanlar var. Onların müəyyən qədər necə deyərlər, tələbatını ödəmək üçün əlbəttə müəyyən artımlara ehtiyac var. Bunu etmək lazım. Yəni bu uşaqlar var, bu uşaqlardan istifadə olunmalıdır. Mən aldığım məlumatı ilə hal-hazırda hökumətdə bu məsələyə baxılır, məsələlərə baxılır. Yəni ki, müəyyən qərarlar verəcək. Onunla, buğdayla əlaqədar olaraq elə bir ciddi problem yoxdur. Çünki müəyyən vaxt görürəm ki, mən mətbuatda ajataj yaradırlar ki, yoğun azdır, qalmıyor. Xeyr, ehtiyatımız var, kifayət qədərdir. Bunu cənab başnazir də qeyd elədi, dövlət başçımız da qeyd elədi. Amma bu yaxınlarda fikir verdisə, İqtisadi İnkişaf Naziri cənab Mikayıl Cəbbərov qıtlıqla əlaqədar bir bəyanat səsləndirdi. Əlbəttə. Dünyada gedən proseslər onu göstərir ki, iqtisadçılar bunu daha çox bilirlər, izləyirlər və s. Biz görürük ki, qıtlıq gəlir. Yəni, qıtlıq yaxınlaşır. Bu qış aylarında daha da qıtlıq daha çox ola bilər. Yəni, qiymət artımı ola bilər. Bəli, mən ərzaq qıtlıq. O bir qeyr-ərzaq məhsullarında mən danışmıram. Əsas ərzaqdır ki, insanlarda problem yaranmasın. İndi hətta indi baxmayın, yay mövsümüdür. Mövsümü meyvələr, bitkilər və s. Bunlar var və qiymət müəyyən qədər aşağıdır. Düzdür, çox aşağı da deyil, kifayət qədər var qiymət. Amma indi sabah payız ayları gələndə, qış ayları gələndə bu qiymət artımı istər-istəməz baş verəcək. Yəni, belə ciddi məhsul bolluğu olmayacaq. Düzdür, Azərbaycanda mən də qıtlıq gözləmirəm, ciddi qıtlıq gözləmirəm. Niyə görə? Azərbaycanın kifayətlər maliyyə ehtiyatı var. Maliyyə ehtiyatı, neft fondunda da maliyyə ehtiyatı var, Mərkəzi Bankın özündə maliyyə ehtiyatı var. İstənilən ama dövlət başçısı o ehtiyatdan götürüb və dünyanın istənilən ölkəsindən Azərbaycana ərzaq gətirə bilər. İstər ərzaq buğdası olsun, istər un olsun, istər digər məsələlər olsun. Yəni, mən ciddi problem gözləmirəm, amma inflyasiya qiymət artımında əlbəttə problem nə olacaq. Mən sizə deyim də, ümumiyyətlə Azərbaycanın 30 illik müstəqillik dövründə bu müstəqillik dövrü hamar keçmir bax. Bu dövrdə də bilirsiniz, müəyyən çevrilişlərə cəhdlər olur, müəyyən ciddi problemlərlə biz üzləşmişik. Yalnız hardasa 2003-cü ildən sonra İlham Əliyev prezident seçiləndən sonra müəyyən qədər biz vəsait almağa başlamışıq. Yəni neftdən gəlirlər gəlməyə başlayıb. Azərbaycanda ehtiyatlar yaranır. Amma bu dövrlər ərzində Azərbaycanda kifayətlə varlanmış insanlar peydə olur.
Düzdür, onlar düz yolla, əyri yolla, düz yolla o qədər vəsaiti qazanmaq qeyri-mümkündür. Yalnız dövlət büdcəsi hesabına alqaq olublar, bu vəsaiti toplayıblar. Çox təəssüf edirəm ki, həmin vəsaitin əksər hissəsini xaricə çıxardıblar, Azərbaycan üçün istifadə etmirlər. Məsəl üçün, Azərbaycanda tiksəyirlər, zavodlar, fabriklər və s. Azərbaycana həmin vəsaiti qoysaydılar, əlbəttə bu işsizlik də çox aşağı səviyyədə olardı, əhalinin ərzaq problemi də yəni, olmazdı. Yəni, çox təəssüf ki, o faktlar var. Yəni, alqaq biznesi Azərbaycanda var, bu gün də davam elətdirir. İndi deyirlər ki, monopoliya yoxdur, insarçılığı yoxdur, yalan söhbətdir. Monopoliya da var, insarçılıq da var. Mən sizə bir misal getirdim də və biz, deməli, Milli Məclisdə haradasa bir 10 ildən çoxdur ki, Rəqabət Məcəlləsi deyilən bir məcəllə var. Onu qəbul etməliyik. Bu məcəllənin qəbul edilməsində əsas məqsəd bazarda azad rəqabəti bərpa eləməkdir. Yəni, haqsız rəqabət olmasın. Hamı eyni səviyyədə biznesinə, ticarətlə məşğul olur biz. Çox bir vaxtlar biz onu iki oxunuşda işte qəbul edirik həmin məcəllənin. Amma üçüncü oxunuş onu qoymadılar çıxartmaq. Kifayət qədər vəsaiti olan insanlardır. Mən, nə deyim, mən burada milyardlardan söhbət gedirəm. Burada qəpi quruşdan söhbət gedirəm. Bunu millət də bilir, hamısı da bilir kimlərdədir bunlar və s. Yəni, amma son vaxtlar, deməli, haradasa 1-2 ildir, bu məsələni biz çox ciddi qaldırdıq Milli Məclisdə. Artıq hökumətdən mən tələb elədim ki, Cənab baş nazirim, gəlin, biz Rəqabət Məcəlləsini qəbul edək. Allah var adamın üstündə, deməli, haradasa keçən hökumətin iclasında Cənab baş nazir dedi ki, məcəlləni biz qəbul edəcəyik. Və bu məcəlləni işləyib üzərində hazırladılar məcəlləni. Əsasən İqtisadiyyat Nazirliyi hazırladı, antifəsal xidməti ilə bir yerdə. Və məcəlləni razılaşdırdılar Maliyyə Nazirliyinə, sonra Ədliyyə Nazirliyinə, digər nazirlərlə. Və məcəlləni verdilər Nazirlər Kabinəti. Bir eksemplar da mənə verdilər tanışlıq üçün. Çox gözəl bir məcəllədir, yaxşı bir qanun layihəsidir. Biz gözləyirik ki, bu sessiyada onu bizə verəcəklər. İndi o məcəlləyə prezident aparatında baxılacaq, bizə cənab prezident tərəfindən göndərilir. Mən sizə deyim, o məcəllənin qəbul olması, mən demirəm ki, bu da 100% məsələ düzələcək. Amma heç olmasa Azərbaycanın daxili bazarına bir 20-30% təsir edəcək. Həm qiymətlərə təsir edəcək, həm müəyyən qədər arqaqların biznesini, necə deyərlər, əllərindən alınmasına kömək edəcək. Həm o sahibkarlar var ki, hansı deməli işləyirlər, əziyyət çəkirlər, onlar üçün müəyyən qədər şərait yaradılacaq. Yəni, bu problem müəyyən qədər öz həllini tapacaq. O, siz dediyiniz ki, bu 30 ildə yaranıb valqaqlar və s. Bunlar öz həllini tapacaq. İkinci də, mən bir neçə dəfə təklif eləmişim. Gəlin, biz maliyyə amnistiyası verin. Yəni, bu nə deməkdir? Yəni, o pulları insanlar qazanıblar. Düz qazanıblar, əyri qazanıblar, onun dəxili yoxdur. O pulu çıxardırlar xaricə, müəyyən hissəsini də saxlayırlar yastığın altında özləri üçün ehtiyat. Gəlin amnistiya verək, həmin vəsaiti gətirsinlər Azərbaycana. Azərbaycanda zavod, fabrik, iş yerləri açsınlar. Amma biz qanun qəbul edək, o amnistiyanın əlaqədar ki, o vəsaitdən narko biznesinə əlaqədar, sonra terrorizmin əlaqədar, belə necə deyirlər, işlərdə o vəsaitdən istifadə etmək olmaz. Qadağa qoyaq bir dəfəlik olaraq. Yalnız investisiya şəklində o vəsaiti Azərbaycana gətirirsin. Misal üçün, köydə Sovet Respublikalarında çoxunda belə bir qanun qəbul edilir. Və müəyyən qədər də müsbət nəticəsi var. Bizdə də bunu qəbul etməyə çox böyük ehtiyacı var. Həm əmlak amnistiyası, əmlaklara vermək lazımdır amnistiya, həm də ki, maliyyə vəsaitinə amnistiya misal verməyə ehtiyac var. Bu da müəyyən qədər Azərbaycanda ictimai-siyasi vəziyyətin stabilləşməsində kömək edə bilər. Bu 30 ildə öyle cəzasızlığın nəticəsi olub ki, bunlar müəyyən qanunlara rəayət eləməyiblər, müəyyən qanunları, qərarları pozublar və uğurlu yolda bu vəsaiti əldə edir. Bu vəsaiti haldan aldım, əsasən dövlət büdcəsi. Dövlət büdcəsindən mənim, misal üçün, hansı nazirliyə vəsait ayrılır. O vəsait ayrılıb ki, müəyyən tələbatları ödənilsin və s. Onlar onun əksər hissəsini mənimsəyiblər. Özləri üçün biznes yaradırlar və s. Bu hal indi təkrar olunur. İndi bilirsə nazirliklərdə bu məsələlər var. İcra hakimiyyət orqanlarında var, nazirliklərdə var, komitələrdə var. Yəni ona görə də biz maliyyə amnistiyasını istəyirik ki, bu insanlar başa düşsün ki,
Bu oğurluq bol geçtiğinde Azərbaycana getirilecek. Harada ikiz etmeyenler asıl olmuyor. Həmcə bu dövrən belə gedəndirir axı, müəyyən nəticələr var, korrupsiya qarşı mübarizələr var, dünya mətbuatı var, dünya deməli maliyyə qurumları var, hansı ki nəzarət mexanizmi həyata keçirilir. Fikir verdinizsə bu yaxınlarda İngiltərədə və digər dövlətlərdə nə qədər maliyyə vəsait, nə amnist, şey, həbs qoydular. Müəyyən biznesmenlərin vəsait. Nəyə görə? O vəsaitə oğurlayıb aparıb sən. Çünki onun sən qazanma mənbəyini göstərə bilmirsən. Haradan kazanırsa. İkinci bir mesele de yanımdan çıktı deyimizsə, bizdə gelir deklarasiyası yoxdur. Her bir memurun gelir deklarasiyası olmalı. Ve ayın axırında o göstermelidir ki, ne kadar vesayet kazanır, haradan kazanır. O oğlunu kazanan vesayeti orada gösterebilmez, onun mənbəyi olmalıdır. Sən biznesləmsən, mükafat almışsan, ne eləmsən vs. Ona göre de bu gelir deklarasiyası, birine kimi bizdə qanun qəbul olunub. Qanunu imzalayıb dövlət başçısı. Veriblər Nazirlər Kabinetine ki, normativ sənədlər işləyib hazırlasınlar. O sənədləri günə kimi hazırlanmayıb. Ona gördüm, həllik sərf edir deyənə, gəlir deklarasiyası da qəbul olunmur və heç kim bunu doldurmur. Yəni, belə məsələlər var.